büdcəmiz var ki, nə də təsir eləsin. Heç yerdə işləmirəm. Heç yerdən bir manat gəlirim yox. Amma dövlətə pul ödəməliyəm. Mən statistikalara inanmıram. Yəni reallıq ayrı şeydir, statistika ayrı şeydir. Ona görə də açıqlayırlar ki, 2 manat, 3 manat 4 nəfər ailə üçün. Mənim ailəm 4 nəfərdir. Ancaq mən daha böyük fərq yaranacağını gözləyirəm yani. Bunu başqa nə edə bilərik? Yəqin ki daha az istifadə edərik. Məcburən. Hər şey bahadır, hər şey bahadır. Buna görə biz bu bizim qoşumuza gəlmir heç kim. Qaz neft ölkəsində qazın ümumiyyətlə dəyəri 1 qəpik olmalıdır. Yəni bu cəmaati fikirləşməyə vaxtı gəlib çatıbdı. Ən azından heç olmasa bu istilik xəstələnməsinlər. Dərman pulu da bahadır. Ona görə qazın da suyun qiyməti nə qədər aşağı olsa, xalqa o qədər xeyir olar. Kasib ailə yox, nə verir? Hardan gətirək verir? İki büyük köpük pensiya alıyor, ondan ancaq qaza işığa veriyor, qalıyor qaşırsız. Niyə qaldırır? Çətindir də, kasibə çətindir. Nəzir keçə bilər. 20% qazın qiyməti qalxıb, limit dək azalıb, ağır. Yaxşı bir şey gözlənilmir. Kiminsə qabağına hansısa cavab verəcəklər. Millətin qayğısına qalmaq lazımdır. Bu ölkənin hər şeyi var. Bu torpağın üstü də qızıldı, altı da qızıldı. Onu millətlə bölüşmək lazımdır. 100% təsir eləyir. Heç hər dəfə mənim heç olmaz müharibə stresi pul alıram. Əlbəttə təsir eləməlidir. Hara gedirsən iş üçün iş yoxdur, iş yoxdur. Cavallığa götürürlər. Çatışdıra bilmirik, ötüşdürə bilmirik. Vəziyyət pisdir. Get-gedə pisə doğru gedir.